Cənab Prezident, sosial-iqtisadi inkişaf layiq olmaq, bunları reallaşdırmaq, eyni zamanda korrupsiya və rüşvətxorluqla mübarizə də deməkdir. Siz şəffaflıqdan danışdınız və xüsusən sizin bu sahədə, korrupsiya ilə mübarizə sahəsində barışmaz mövqeyiniz məlumdur. Ona görə bilmək istəyərdik. Bütün bu ciddi islahatlara aparılmasına baxmayaraq, məmur bürokratiyası, məmur biznesi, yəni bu neqativlərlə rastlaşırıq. Bu il bu sahədə hansı islahatların aparılması nəzərdə tutursunuz? Bu il bu sahədə mübarizə davam etdiriləcək və son illər ərzində göstərdiyimiz qətiyyət və sözlə əməl arasında olan vəhdət hesab edirəm ki, hər kəs üçün dərs olmalıdır. Çünki mən dəfələrlə dövlət məmurlarına həm rəsmi qaydada, həm də görüşlər zamanı onları vəzifəyə təyin edərkən təlimat verirdim ki, korrupsiya, rüşvətxorluqla ciddi mübarizə aparılmalıdır və əgər bu və ya digər məmur bu çirkəbə bulaşarsa, cəza çox sərt olacaq. Və nəticə də onu göstərir. Ən yüksək vəzifəli məmurlar bugün istintaq qarşısında, məhkəmə qarşısında cavab verməli olublar və haqlı cəzalarını alıblar. Və bir də demək istəyirəm ki, heç kim bu məsuliyyətdən boyun qaçıra bilməz. Heç kim qanundan üstün deyil, qanun qarşısında hamı bərabərdir. Heç kimin əvvəlki xidmətləri nəzərə alınmayacaq. Xüsusilə bu əyri yola gedən insanların da xidmətləri daha çox ayı xidmətinə bənziyir. Ona görə bunu hesab edirəm ki, hər kəs artıq görüb və bilib. Ona görə bizim addımlarımız çox sərt olacaq, cəzalarımız da çox sərt olacaq. Amma bu işin bir tərəfidir. Artıq 18 ildir ki, mən prezident vəzifəsində işləyirəm və çoxlu kadr dəyişikliyi edilib mənim təşəbbüsümlə. Və əfsuslar olsun, bəzi hallarda kadr dəyişikliyi vəziyyətin müsbətə doğru dəyişməsinə aparmır. Çünki yeni kadr təyin edilir, müəyyən müddət ərzində verilmiş təlimatlara uyğun özünü aparır, amma ondan sonra vaxt keçdikcə yenə də, necə deyərlər, köhnə əri yola gedir. Ona görə burada kadrların düzgün seçilməsi məsələsi öz rolunu oynamalıdır, cəza tədbirləri ilə bərabər və bu sahədə son vaxtlar hesab edirəm ki, Azərbaycan ictimaiyyəti görür ki, çox ciddi kadr islahatı aparılıb. Hakimiyyətin demək olar ki, bütün qollarında ciddi kadr islahatları aparılıbdır. Hökumət, Milli Məclis, Prezident Administrasiyası, nazirliklər, yerli icra orqanları böyük dərəcədə artıq kadr dəyişikliyi baş verib. Bu hesab edirəm ki, korrupsiyaya qarşı mübarizədə önəmli rol oynayacaq. Və eyni zamanda biz cəmiyyətdə də elə abhava yaratmalıyıq ki, ictimai nəzarət güclənsin. Mən siz yaxşı bilirsiniz ki, dəfələrlə bu məsələ ilə bağlı öz fikirlərimi bildirmişəm, mən daim bunu deyirəm. Vətəndaşlara müraciət edirəm, biganə qalmayın və nəzarət edin. İctimai nəzarət bir çox məmurları, yəni bu cinayət xarakterli işlərdən çəkindirəcək. Ona görə ictimai nəzarətin hansısa institusional formatı da gərək işlənilsin. Sizin media nümayəndələrinin çox böyük rolunuz var bu sahədə. Və deyə bilərəm ki, mən bəzi hallarda xoşa gəlməz hallar haqqında sizdən öyrənirəm. Sizdən bu xəbəri tuturam və dərhal reaksiya verilir və deyə bilərəm ki, bir çox hallarda mediada olan məlumatlar təsdiqlənir. Elə məlumatlar var ki, onlar qərəzli xarakter daşıyır, amma məlumatların mütləq əksəriyyəti təsdiqlənir və dərhal ölçü götürülür. Ona görə dövlət məmurları da bilməlidirlər. Onların işinə təkcə deməli, prezident administrasiyası yox, həm ictimaiyyət, həm də media nümayəndələri nəzarət edir. Və hesab edirəm ki, vacib amillərdən biri də korrupsiya üçün meydanı daraltmaq. Burada da
Əlbəttə ki, institusional tədbirlər görülməlidir. Şəffaflıqla bağlı, deməli, hesabatlılıqla bağlı əlavə addımlar atılmalıdır. Bunu sadə, deməli, sözlə desəm, bütün sahələrdə asan modeli tətbiq edilməlidir. Çünki asan modeli artıq sınaqdan çıxmış bir modeldir. O da bizim təşəbbüsümüz idi. Bizə qədər bu cürə, bu miqyasda və bu əhatədə oxşar bir xidmət sahəsi olmamışdı. Bunu da biz eləmişik və bacarmışıq. Ona görə orada asan xidmətinin əhali tərəfindən bəyənmə əmsalı haradasa 98%-dir, bəlkə də çox. Mən təəccüb edirəm nə üçün 100% deyil. Çünki orada tam şəffaf deməli, mənzərə mövcuddur. Ona görə bütün iqtisadi, sosial, məmur, vətəndaş münasibətləri sahəsində bu model tətbiq edilməlidir. Və məmur vətəndaş təmasları da, yəni hardakı korrupsiya imkanları var, minimuma endirilməlidir. Belə olan halda hesab edirəm ki, uğurlar daha da təsirli olacaq. Ancaq hesab edirəm ki, bizim siyasi iradəmiz artıq hər kəsə bəllidir. Və mən demişəm, əgər hansısa dövlət məmuru özünü dəmir barmaqlar arxasında görmək istəmirsə və əgər öz deməli çirkin əməllərinə əl çəkə bilmirsə, o könüllü vəzifədən çıxsın ki, özünü bədbaxt etməsin.